Bundan sonra İsa cemaata ve şagirdlerine müraciət edib dedi. İlahiyyatçılar ve fariseyler Musa'nın kürsüsünde oturmuştur. Buna göre de size emrettikleri her şeye riayet ve emel edin. Ama onların ettiklerini etmeyin. Çünkü söyleyerler ama riayet etmezler. Ağır ve çetin daşına bilen yükleri bağlayıp insanların çiğnine yükleyerler. Özleri ise bu yükleri taşımak için parmaklarını bile terpetmek istemezler. Onlar öz əməllərinin hamısını insanlar görsün diye ederler. Çünkü onlar dua qutucuqlarını genişlendirip geyimlerinin qotazlarını uzadarlar. Ziyafetlerde yukarı başı ve sinagoglarda baş kürsüleri tutmağı, bazar meydanlarında salam almağı, insanların onlara Rabbi diye hitap etmesini severler. Ama kimse sizi Rabbi diye çağırmasın. Çünkü sizin bir müelliminiz var. Siz hamınız ise kardeşsiniz. Yeryüzünde kimseye ata demeyin. Çünkü bir atanız var. O da semavi atadır. Kimse size rehber demesin. Çünkü bir rehberiniz var. O da Mesih'tir. Aranızda en büyük olan hizmetçiniz olsun. Kim özünü yükseldirse aşağı tutulacak. Ve kim özünü aşağı tutarsa yükseldilecek. Vay halınıza ey ilahiyatçılar ve fariseyler, ikiyüzlüler. Çünkü siz semavi padişahlığı insanların yüzüne kapıyırsınız. Ne özünüz girirsiniz, ne de girmek isteyenleri bırakırsınız. Vay halınıza ey ilahiyatçılar ve fariseyler, ikiyüzlüler. Çünkü siz denizi ve qurunu dolaşırsınız ki, bir nəfəri dinə getirəsiniz. Dinə getirdikdə isə onu özünüzdən iki qat artıq cəhənnəmli edirsiniz. Vay halınıza, ey kör rəhbərlər! Deyirsiniz ki, kim məbədə and içirsə, əhəmiyyətli bir şey deyil. Lakin kim məbədin qızılına and içirsə, öz andına borcludur. Ey ağılsızlar ve körler! Hansı daha büyüktür? Kızıl mı, yoksa kızılı təqdis eden məbəd mi? Yine de deyirsiniz ki, kim qurbangaha and içirsə, əhəmiyyətli bir şey deyil. Lakin qurbangah üzerindeki qurbana and içən, öz andını yerinə yetirir. Ey körler! Hansı daha büyüktür? Qurban mı, yoksa qurbanı təqdis edən qurbangah mı? Beləliklə, qurbangahı and içən kəs ona və onun üstündə olan bütün şeylərə and içir. Məbədə and içən kəs ona və içində yaşayana and içir. Göyə and içən kəs də Allahın taxtına və taxtda oturana and içir. Vay halınıza, ey ilahiyyatçılar və fariseylər, ikiyüzlülər! Çünki siz nanə, şüyüt və zirənin onda birini verirsiniz. Lakin qanunun daha vacib işlərini, ədaləti, mərhəməti və imanı atırsınız. Ama onda birini verməklə yanaşı bunları yerinə yetirməliydiniz. Ey kör rəhbərlər, ağcaqanadı süzgəclə çıxarır, dəvəni isə udursun. Vay halınıza, ey ilahiyyatçılar və fariseylər, ikiyüzlülər! Çünkü siz kasanın ve boşqabın bayır tarafını temizleyirsiniz.
lakin onların daxili soyğunçuluq və pozğunluqla doludur. Sən ey kör farisey, əvvəlcə kasanın daxilini təmizlə ki, bayır tərəfi də təmiz olsun. Vay halınıza, ey ilahiyyatçılar və fariseylər, ikiyüzlülər! Çünki siz ağardılmış məqbərələrə bənziyirsiniz. Onların bayır tərəfi gözəl görünür. Daxili isə ölü sümükləri və hər cür murdarlıqla doludur. Siz də zahirən insanlara salih görünürsünüz. Daxilən isə ikiyüzlülük və qanunsuzluqla dolusunuz. Vay halınıza, ey ilahiyyatçılar və fariseylər, ikiyüzlülər! Çünki siz peyğəmbərlərə məqbərələr tikirsiniz, salihlərin abidələrini bəziyirsiniz. Biz ata-babalarımızın yaşadığı günlərdə yaşasaydıq, peyğəmbərlərin qanını tökməkdə onlarla şərik olmazdıq deyirsiniz. Beləliklə, peyğəmbərləri öldürənlərin övladları olduğunuza özünüz şəhadət edirsiniz. Elə isə, ata-babalarınızın başladığı işi başa çatdırın. Siz ey ilanlar, gürzələr nəsli, cəhənnəmə məhkum edilməkdən necə qaçacaqsınız? Ona görə də mən sizə peyğəmbərlər, müdrik adamlar və ilahiyyatçılar göndərirəm. Siz onlardan bəzisini öldürəcək və çarmıxa çəkəcəksiniz. Bəzisini sinagoglarınızda qamçılayacaq və şəhərdən şəhərə qovacaqsınız. Belə ki, salih olan Habilin qanından tutmuş, məbədlə qurbangahın arasında öldürdüyünüz Berekiya oğlu Zəkəriyyənin qanına qədər yeryüzündə tökülən bütün salih adamların qanı üçün məsuliyyət daşıyasınız. Sizə doğrusunu deyirəm. Bütün bu şeylər üçün bu nəsil məsuliyyət daşıyacaq. Ey Yerusəlim, Yerusəlim! Peyğəmbərləri öldürən və ora göndərilənləri daşqalaq eləyən şəhər. Toyuq cücələrini qanadları altına yığan kimi, mən də dəfələrlə sənin övladlarını yığmaq istədim. Siz isə istəmədiniz. Baxın, eviniz viran qalır. Çünki mən sizə bunu deyirəm. Rəbbin ismi ilə gələnə alqış olsun deyənə qədər məni bir daha görməyəcəksiniz.